almış olduğum... Hərinizi müalicə eləyə bilərəm. Amma mənim üslubum və qaydalarımla dediklərim əməl eləməlidir. Ən keçmiş xatirə nədir? Nə demək istəyirsiniz? Mənə belə müraciət eləməyin. Bəs nəyə görə gəlmişsiniz? Çünki mən çəkildirəm. Amma hərdən öz-özünə danışır birdi. Mən həmişə beləyəm. Nəfəsinizi yavaşca buraxın. Berti, yaxşısan? Hə. Çox əyləncəlidir. Qorxursan? Siz fərqlisiniz. Bunu kompliment olaraq qəbul edirəm.